Kanalımıza müraciət edən Məmiş Həsənov bildirir ki, onun qızı Ayşən Həsənova həyat yoldaşı İlahi İslamov tərəfindən ağır fiziki şiddətə məruz qalıb. Vətəndaş iddia edir ki, daha sonra ginekoloq səbəblərdən dolayı xəstəxanaya aparılan Ayşən Həsənovanın qaynanası ona şiddət gördüyünü kiməsə bildirdiyi halda uşaqlarını zəhərləyərək öldürəcəyini deyərək həd qorxu gəlib. Xəstəxanadakı şəxslər isə Ayşanın yıxılaraq xəsarət aldığını deyib. Zərər çəkmişin əl hərəkətlərinə baxmayaraq məsələdən heç kim şübhələnməyib və polisa məlumat verilməyib. Hadisədən bir müddət sonra xəbər tutan ata öyük məbsurqanlarına Kürdəmir rayon prokurorluğuna müraciət etsə də məsələyə obyektiv yanaşılmayıb. Məmiş Həsənovun sözlərinə görə onun prezident İlham Əliyevə müraciətinin cavab olaraq işin araşdırılması üçün baş prokurorluğa yönləndirilib, lakin oradan da yenidən Kürdəmir rayon prokurorluğuna göndərilib. Bu halın dəfələrlə təkrarlandığını və məsələnin həllini tapmadığını deyən vətəndaşın daha ətraflı öz dilindən eştdik. Möhtərəm prezident, möhtərəm Meyrəban xanım, mənim qızımı Hasanova Ayşənin 8 iyul 2000-2020-ci il tarixində Savalan qəsəbəsində ev öz evlərində həyat yoldaşı İslamov İlahi Niyaz oğlu döyür, işkəncələr verir, ağır xəsarətlər yetirir. Bu hadisə baş verir. Qızımın qayını İslamov Namaz Niyaz oğlunun gözləri qarşısında o heç bir müdaxilə etmir. Sanki bir kinoya baxır, sanki bir film izləyir. Və bu hadisə baş verir iki az yaşlı körpənin gözləri qarşısında. Burdan qızı bizim evimizə gətirmək adı ilə evdən götürürlər, Kürdəmirə atası ilə gətirmək istəyirlər. Kürdəmirə istiqamət alanda mənim qızım qapını açır ki, özün açsın maşınla. Həyat onun üçün artıq e, görünür ki, lazımsız olub. Bezifdir, həyatından bezib artıq. İlahi, keçmiş həyat yoldaşı maşını saxlayır. Qardaşı İslamov namaz maşının qabaq oturacağından düşür. Keçir arxada, arxa oturacağda qızımın yanında oturur. Yenə iki körpə qızım gözləri qarşısında. Və qızımı burada sıxır-sıxaxlayır. Qızım nə qədər çabalayırsa, getmirəm. Məni aparmayın, getmirəm. Bunlar qızımın iradəsinə zidd olaraq zorakı şəkildə qızımı aparırlar. Qızım burada ürəyi gedir. Qızımı aparırlar, kürdəmirəm. Kürdəmirdə qızımı qapalı şəkildə saxlayırlar. Həyatdan təcrid olunmuş əziyyətdə. 3 gündən sonra Qızın qadın problemi olur, qadın xəstəliyi olur. Kürdəmir rayon xəstəxanasına aparmaq lazım gəlir. Qayınana bir şərtləndən aparacağam deyir. Əgər xəstəxanada kimsə döyüldüyünü bilsə, sənin balalarını zəhərlətdirib öldürtdürəcəm. Qız susur, qorxur, gəlir xəstəxanaya. Bütün xəstəxana heyəti, işçilər, tibb personalı tamaşiyə çıxır. Cigüra san bu qızı kim bu günə qoyub? Burda qayınana artist deyir ki, yığız deyilməyib, yıxılıbdı. Səbinə Əliyeva, qinikoloq. Bunları qəbul edir. Bütün vicdanını unudur, bütün həkimliyindənini unudur, polisi xəbər vermir. Qızım nə qədər işarə verir, ordakı neçestralara, həkimlərə işarə verir, əl işarələri verir ki, polis yığın. Heçsəs polisi yığmır. Çıxılır xəstəxananın həyatına, qızın burada aldığı zərbələrdən, xəsarətlərdən. Eee, demək, təhdiddən dolayı və üstəgəl həkimlərin belə namərt hərəkətindən stressə düşür, ürəyi gedir burada qızın. Qızı yenidən qaytarırlar xəstəxananın təcili yardım otağına. Burada Afət xanım başına gözünə dəyir ki, bu qızı kim bu günə qoyub? Qaynana deyir, yıxılıb. Burada biz Messiestradov, rəisə Şəfiqə İslamovanın qızının qaynanasının qonşusudur. Bu Afət xanımı əli alırlar ki, qız yıxılıbdı, qıza qızı döyməyiblər. Həc Afət xanımada hələ bir qayıdıb deyib ki, qızın qayınanəsi, həkim gəlib səni görəcəm. Buradan xəstəxanadan çıxırlar, gəlirlər. Sonra biz bu məsələləri bildik. E, 102 vasitəsilə şikayət elədik. Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində İslamov İlahin Niyaz oğlu ilə cinayət işi açıldı. İstintaq davam elədi. Və istintaqa kömək olaraq, istintağın gedişatına kömək olaraq biz Kürdəmir rayonu xəstəxanasından hansısa bir qeydiyyatı heç olmasa gətirməli idik. Qızımla getdik Kürdəmirə. Demək, girdik ki, heç bir qeydiyyat yoxdur xəstəxanada. Qızımın həmin gün xəstəxanaya girişi heç bir qeydiyyatı yoxdur. Kümlərin marağındansa. Bundan sonra qızım Skora həkiminin otağına girdi. Həkim tanıdı qızımı. Və e, yenə də çox canfəşanlıqla, hayçu ilə ki, vay aman, ay qızım sən nə gündə idin, səni kim o günə qoymuşdu? Heç olmasa sən mənə demədin. Mən səni, mən polisa xəbər verəcəydim. Rəisə qoymadı. Qayınana dedi ki, yığılıbdı. Sən də heç bir söz demədin mənə, qızım. Orda bildirdi ki, həkim Mənhədi altında gəlmişdim, qorxu altında gəlmişdim. Və burdan e, Afət xanımın səs yazısını qızım götürdü. Sonra isə rəisənin, ümətsestrə rəisənin də səs yazısını götürdük. Qızım danışdırdı özünü, səs yazısını götürdü. Və oradan birbaşa Kürdəmir rayon prokurorluğuna getdik, hörmətli prezident. Prokuror prokurorun özü ilə şəxsən görüşdük. Ərizələrimizi aldılar. İzahatlarımız alındı və səs yazıları təqdim elədik. Oradan demək, Cürdəmir prokuroru həkimlərin xətrinə dəymir. Məlum məsələdir. Məlum məsələdir ki, həkim bu qədər vicdansızlıq eləyə, bu qədər qanuna zidd hərəkət eləyə, həkimlik andını poza, bunu da prokuror bunlara biz e, belə deyək ki, cəza tətbiq etməyə. Hər hansısa biz cəza qanuna uyğun olaraq. Və e, demək, qızımın zorla gətirilməsi, təhdid altında olması, həyatdan təcrid olunması bunlar haqqında Kürdəmir polisinə, prokuratura e, müraciət edir ki, araşdırılsın. Kürdəmir polisi e, demək, heç birimizi dəvət etmədən, izahat almadan, ərizəni, qızımın ərizəsini əsas sayır. Qayınana İslamova Şəfiqənin sözlərini bir ali ə, qanun kimi qəbul edirlər. Məlum məsələdir. Nəyin sayəsində belə ola bilərdi? Və bir qərar qəbul edirlər. Ərizəniz əsassızdır. Biz bu axıda Kürdəmir rayon prokuroruna yenə müraciət edərik. Müraciət etdik ki, bu qeyri-qanunidir. Ona görə ki, biz ərizəmizdə də prokurorla görüşəndə, ərizəmizdə də göstərmişdik ki, bir iş iki yerdə baxıla bilməz. Burda materiallar toplanıb Sabunsura rayonuna getməli idi. Kürdəmir polisinin çıxartdığı qərar tam qeyri-qanunidir. Və Kürdəmir prokuroru yenə də yenə də bizə Məktub ünvanlanadı ki, məktublar hamısı var. E, bəli, sizin ərizəniz əsaslızdır. Bundan sonra e, Respublikanın baş prokuroru Camran Əliyev cənablarına ərizələr ünvanlamışıq bir neçə dəfə, heç bir cavab almamışıq. Yəni e, biz cavab aldıq ki, göndərilsin Kürdəmir prokurorluğunda araşdırılsın. Qızım Telegrama vurdu ki, Cənab prokuror Camran Əliyev. Mən həyatıma qəsd edəcəm bu haqsızlıqlarla dolayı. Biz Kürdəmir prokurorluğuna sizə şikayət edirik. Siz bir divara göndərirsiniz Kürdəmir prokurorluğuna araşdırılsın. Nə araşdırılsın? Necə araşdırılsın? Məlumdur necə araşdırıblar. Və Kür baş prokuror Camran Əliyevdən heç bir cavab gəlmədi. Heç bir reaksiya olmadı. Cənab prokuror, bəlkə bu qız doğrudan da özünə qəsd edəcəkdi və bu iki qızın, iki körpənin taleyi necə olacaqdı? Siz buna səbəb olacaqdınızmı? Möhtərm Prezident, bundan sonra biz məşğul olduq. Şəxsən sizə məktub ünvanladıq. Cənab Prezident. Prezident aparatından Baş Prokurorluğa məktub gedir. Bu məsələ araşdırılsın. Çox təəssüflər olsun, möhtərəm prezident. Çox təəssüflər olsun ki, e, bu dolaylı bağlılıq amam vermir qanun işləyə. Baş prokurorluqdan yenidən məktub gedir Kürdəmir prokuroruna. Bu məsələ araşdırılsın. Mən sual eləyirəm, möhtərəm prezident. Kürdəmir polisindən, Kürdəmir prokurorundan biz Baş prokurora şikayət ediriksə, niyə baş prokuror yenidən göndərir Kürdəmir araşdırılsın? Biz sizə müraciət eləmişik, şikayət eləmişik. Sizdən prokurorluğa məktub gəlir, araşdırılsın və dubara yenidən götürür Kürdəmir prokuroruna göndərir. Nədir bu? Nə məsələdir? Nə qanundur bu? Möhtərəm prezident, bu nə qanunsuzluqdur? Biz nə edəyik, möhtərəm prezident? Sual verirəm. Nə edək? Ölkədən gedəkmi? Ölkənin prezidenti sizsiniz. Biz sizə yazırıq. Sizi də saymırlar. Çox xahiş eləyirəm, hötərəm prezident. Səsimizə çəks verin. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırdır.